الذبح ينقسم إلى ثلاثة أقسام. قربان إن كسمة حيوان كسمين حشم لاري ونوب لاري وبو üç yere bölünür. الأول ذبح لله. وكسمة birinci الله شن كسمهتير. هدي أضاحي عقيقة صدقات. وبران هانسلار داخلدي هجدة كسلن قربان وإنسانا bizim adlandığımız İsmail qurbanlığı və yaxud insanın əqiq qurbanı kəsməyi və yaxud insana sədaqə üçün Allah üçün qurban kəsməsi bunlar bura daxildir. Naam. Əs-sani əz-zəbh li ğeyrillah məhəbbətan və təzimən. Kəz-zəbh lil-cin li əshabil qubur. Şirk əkbər. İkinci qism kəsməyin ikinci qismi isə Allahdan başqasına kəsməkdir və bunu da sevərək və təzim edərək kəsməkdir. Məsələn, cinlərə və qəbir sahiblərinə qurban kəsmək üçün, onlara yaxınlaşmaq üçün kəsməkdir ki, bunun da hökmü böyük şirkdir. Əs-salis zəbh caiz. Üçüncüsə icazəli olan heyvan kəsməkdir. Yəzbəh hətə əkul əv yəzbəh lənu cəzzar yəbiəl ləxum fəhədə caiz və Allahu əlim. Məsələn, insan heyvan kəsir ki, yemək üçün kəsir və yaxud kəsərək bunu qəssabdır kəsib ət satır və bunlar da caizdir, düzün Allah.